Sentyabrın 9-unda Xocavənddə erməni terror diversiya qrupunun həyata keçirdiyi terror aktı nəticəsində həyatını itirən polis əməkdaşlarımızdan biri Nizami rayon sakinidir. Hazırda şəhidin yaşadığı ünvandayıq. Şəhidin vida mərasimi keçirilir. Birazdan şəhidimiz torpağa tapşırılacaq. Rəsmi şəxslər, ictimaiyyət nümayəndələri, gənclər və şəhidin ailə üzvlərinin iştirakı ilə polis serjantı Xəzər Zamanovla vida mərasimi keçirilib. Polisin nəşib Bakı şəhəri Nizami rayonunda yaşadığı ünvana gətirilib. Vida mərasimi gənclərin şəhidlər ölməz, vətən bölünməz şüarı ilə müşayiət olunub. Mərhumun cənazəsi dəfn olunmaq üçün Yeni Günəşli qəsəbəsində yerləşən qəbristanlığa aparılıb. Ötən gün erməni təxribat diversiya qrupunun həyata keçirdiyi terror aktı nəticəsində həyatını itirən polis əməkdaşı Xəzər Zamanov Yeni Günəşlidə torpağa tapşırılıb. Şəhid polisimiz atasının məzarının yanında dəfn edilib. Xəzər Zamanovun ruhuna dualar oxunub. Məzarı üzərinə gül dəstələri düzülüb. Mərhumun yaxınları dərin kədərlərini Misiya TV ilə bölüşüblər. Mən fəxr edirəm ki, belə bir evlat böyütmüşük və Azərbaycanın belə evlatları çoxdur. Biz uca bir millətik, hər bir işə biz qadirik. Vətənimiz sağ olsun. Uşaq özünün qarşısında tərbiyəli, belə aliyyə, sadəqətli uşaq, vətənə bağlı uşaqdır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, Allah vətənimizi, dövlətimizi qorusun. Məlumat üçün bildirək ki, polis serjantı Xəzər Zamanov sentyabrın 19-unda qanunsuz erməni silahlı birləşmələrinin təxribat diversiya qrupu tərəfindən Xocavənddə yerləşirilən minanın partladılması ilə törədilən terror aktı nəticəsində həlak olub. Allah rəhmət eləsin. Leyla Səməndər, Xaqani Hüseynov, Heydər Həsənli, Misiya TV.